Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün YouTube dərsimizə qaldığımız yerdən davam edirik. Bilsəniz ki, mən bu videonu neçə dəfə çəkmişəm, sonra silmişəm. Dəhşətə gələrdiniz. Səs sinxronizasiya problemi var idi. Artıq problemin həllini tapdım və düzəltdim. Artıq videonu yenidən çəkmək məcburiyyətində qaldım. 6-cıdır mı, 7-cıdır mı bilmirəm. Nəsə, videomuza keçək. Xatırlayırsınızsa, bundan əvvəlki video dərsimizdə kanalımızın haqqında bölməsindən bəhs etmişdik. Bugün isə kanalımıza video yükləmək və yüklədiyimiz videoların açıqlama bölməsini, açar sözlərini və videoların sağ alt küncündə logomuzu yerləşdirməkdən bəhs edəcəyik. Bunun üçün ilk olaraq bu şeyləri keçməmişdən qabaq mən sizə vacib olan 2 dənə YouTube applikasiyayla bəhs edəcəm. YouTube applikasiyaları yükləyək, onlar haqqında isə videonu yükləyə-yükləyə danışacağım. Bunun üçün yuxarıya gəldik, google.com yazırıq. Bura yazırıq Tube Buddy for Chrome yazırıq və ilk çıxan linka klikləyirik və buradan bunu Chrome-ımıza əlavə edirik. Bundan əlavə olub, buradan sonra daha sonra çıxırıq. Bir də bura vidIQ adlı applikasiyanı seçirik və onu da Chrome-ımıza əlavə edirik və buradan çıxırıq. Onlar yüklənikdən sonra YouTube kanalımızın kanalım səhifəsinə gəlirik və yaxud da hər nəsə YouTube-umuzu açırıq. Daha sonra sağ üst küncdən profil fotomuza klikləyirik, buradan içərik studiyasına giririk. İçərik studiyasına girdikdən sonra videomuzun sol tərəfindəki bu gördüyünüz kanala klikləyirik və kanalımızın alt menüsuna marka bilinci oluşturma hissəsinə gəlirik. Marka bilinci oluşturma hissəsinə gəldikdən sonra sizdə belə bir səhifə açılmayacaq. Çünki mən bura yükləmişəm daha əvvəzdən. Onun üçün də sizdə açıldığı şəkildə göstərim. Qoy silim. Sizdə bu şəkildə açılacaq marka bilinci oluşturma səhifəsi. Burada filiqran əklə deyirik. Dosya seçirik. Ya da biraz sizə bundan bəhs edeyim. Ondan sonra bura keçim. Filiqran nədir? Dostlar, filiqran videolarımızın alt küncünə abunə ol, subscribe və yaxud da kanalımızın adı olan bir qısa logodur və biz hər hansısa bir kanalı bəyənmək lazım olduğundan videodan birbaşa sağ küncdəki həmən butona kliklədik və oradan həmin kanala abunə oluruq. Bu, o butondur. O butonu əlavə etmək yolunu göstərəcəm. Onun üçün də ya Photoshop bilməlisiniz özünüz hazırlamaq üçün orada istifadə olunan logonu ya da hazır logolardan istifadə edəcəksiniz. Mən biraz video uzun çəkməsin deyə Photoshop-a da girmirəm. Birbaşa yuxarıdan yeni bir səhifə açırıq. Yenə imdadımıza çatan Google-a basırıq. Google bilirsiniz, bizim dayımızdır. YouTube-da əmimizdir. Nə lazım olsa insan kimi sual veririk və onlar da bizim bu problemlərimizin həl yollarını göstərirlər. Ona görə bura yazırıq abunə ol. Abunə ol dedikdən sonra üst tərəfindəki görsəllər ingilis zonlarda fotos olur. Buna basırıq. Daha sonra buradan sağ küncdən araçlar, sizdə burada ingiliscə isə search tools yazır. Daha sonra buradan color bölməsindən də saydama giririk. Saydam yəni istifadə edəcəyimiz JPEG-in arxa fonu olmaması deməkdir. Arxa fonu olmur. Buradan məsəl üçün mən bunu istifadə edirəm. Abunə ol sözünü klikləyirik. Buradan sağa basılır, rəsmi farklı qayd et deyirik və abunə ol olan PNG-mizi robot stolumuza, yəni masa üstümüzə yükləyirik. Masa üstümüzü yüklədikdən sonra mən daha əvvəzdən yükləmişdim. Ona görə də təkrar yükləməyəcəm. Yüklədikdən sonra adlandırmağa diqqət edin. Mümkün qədər istifadə etdiyiniz nədirsə onun adını qoyun. Məsələn, deyərim, abunə ol mu yazmışsınız? Yazın abunə ol. Marka filiqranı. Əgər marka filiqranı deyilsə, sizdə məsəl üçün, deyərim, öz kanalınızın adısa, o zaman yazın Vasif Əlibəyli marka filiqranı. Marka logosu, nə bilim, yəni adlandırın. Bunun sizə verdiyi belə abunə ol butonu və yaxud da bir görsünüz fərqli-fərqli diyez, miyez, bu cür şeylərdən istifadə etməyin. Bu SEO üçün bizim üçün çox vacibdir. Onu da yüklədikdən sonra robot store-umuza gəlirik. Buradan sağa basırıq. Sağa basırıq. Buradan rename deyib failimizin adını dəyişdiririk. İstədiyimiz adı qoyduqdan sonra robot store-da saxlayırıq. Filiqran ekləyə klikledikdən sonra dosyasız deyirik. Həmin marka filiqranını buradan seçirik. Open deyirik. Daha sonra buradan qayd et deyirik. Qayd etdikdən sonra artıq gördüyünüz kimi sağ küncə yerləşdirmək istədiyimiz marka filiqranımız artıq yüklənib, təkrar qayd et deyib, daha sonra iptal edirik. Və bu şəkildə gördüyünüz kimi artıq marka filiqranımız hazır oldu. Dostlar, burada sağ tərəfdə gördüyünüz kimi görüntüləmə zamanı, bir də başlama zamanı deyilən bir iki bənd var. Bu bəndlər nə idi? Onu nasıl səbəs edeyim? Ya bunu istəsəniz, üzr istəyirəm, videonun başında və yaxud da
videonun solunda gösterebilirsiniz. Ya da ki bütün video boyunca bunu gösterebilirsiniz. Burada dikkat ederseniz yazıyor videonun sonunda, videonun tüm video boyunca, bir de özel başlama zamanı. Yani burada özünüz başlama zamanı seçebilirsiniz. Diyebilirsiniz ki 20. saniyede bu artık çıkmaya başlasın. Veyahut da benim kimi tüm video seçebilirsiniz. Niye bunu ben tüm video seçerim? Çünkü istiyorum ki yani benim kanalıma kimse abone olmak isterse ya videonun başını ya da videonun sonunu gözlemek veya da bunun gelmesini gözlemek mecburiyetinde kalmasın. Video izlediği esnada eğer kanalımı beğenirse, videomu beğenirse aşağıdan gelip istediği kimi abone olabilsin. Ona göre bunu ben tüm video boyu koyup güncelle deyirəm. Ve bu yukarıda gördüğünüz gibi başarıyla kaydedildi. Geldikten sonra artık burada işim bitti. İndi gəlirik ikinci mərhələyə. İkinci mərhələmiz nədir? Video yükləmə. Bunun için sağ üstte gördüğünüz bu plus kamera aşağısı üstünde plus yazan hissəyə gəlirik ve bizim için iki menü açılır. Bu iki menü nədir? Birinde video yükləməyi göstərir, birinde de canlı yayın etməyi göstərir. Biz video yükləməkdən bəhs edirik. Canlı yayın için inşallah başka bir zaman onu da başa salıb göstereceğim. Özür istedim. Havada o kadar istedi ki, o kadar soğuk süsürük boğazımız gelir bazen. Neyse, video yüklə klikledikten sonra karşımıza böyle bir interfeys gelir. Bu YouTube'un bize video yükleme interfeysidir. Hatırlayırsınızsa bundan evvelki hakkında bölmesini, yani kanalımızın hakkında bölmesini, bugünkü videomuzun hakkında bölmesidir. Ama biz bundan evvelki dersimizde kanalımızın hakkında bölmesini işlemiştik. Kanalımızın hakkında bölmesini işlediğimiz zaman dikkat edirsinizse videolarımızı paylaşmazdan önce videomuzun statüsünün gizli olmasını istemiştik ki yani izleyicilerimiz daha videonu görmemişten kabul biz özümüz öz problemlerimizi görerek eğer bir problem varsa. Necək, bugün mən 4-5 dəfə səs sinkronuna görə əziyyət çəkmişəm, mən onu birbaşa göndərsəydim, bugün siz videolarımı 4-5 saniyə geridən izləyəcəkdiniz. Məsəl üçün, necə geridən izləyəcəkdiniz? Mən yəni burada danışıram, deyirəm ki, burada gizliyə keçin, amma halbuki mənim mouse'um burada göstərir başqa kanala getməyi. O da səs sinkronu problemi yaranır və onun da qarşısını almaq üçün gizliyə qoyuruq ki, öncə özümüz öz videomuzu izləyib problemlərimizi görək, ondan sonra izləyicilərimiz bizim videolarımızı izlemeye başlasınlar. Burada dikkat ettiğinizde 3-4 tane 4 tane versiya var. Herkese açık, liste dışı, gizli, zamanlandı. Adeta ben gizli de istifade ederim yükleyende. Daha sonra yüklenecek dosyalar sesini dedikten sonra bura bir video əlavə etmeye göstereceğim. Mesela için benim video derslerim var. Oradan mesela için necə açılır hakkında videomu yüklemiştim daha evvelki dersimizde. Bunu klikleyirəm, open deyirəm. Dikkat edirsinizse videolarımın hamısının adı, video başlıklarımın adıyla eynidir. Ona göre de siz de mümkün kadar eğer video yükleyeceksinizse YouTube'da adını vermek istediğiniz nedirse videonuza ad. Eyni adı videonuza da verin ki ikisinin adı SEO'da uyuşsun ki aktarış zamanı bu 3-4 tane yere yönlendirmesin. Bir defa da sizin videonuzu rahatlıkla tapılsın. YouTube kanalı açmak. Burada mesela sizin YouTube kanalını açmağı buraya geldi, tire koydu. Treleri koyma tabii ki özümüz yerleştirecek. Bu treleri koyduktan sonra artık video başlığımız hazırdı. YouTube kanalı burada yazar. YouTube kanalı nece açılır? Sual işareti buraya. Bu formada kanalımızın adını da bu şekilde değiştirebilirsin. Ben indi değiştirmiyorum artık geçti. Siz bu şekilde koyacaksınız. Biz burada YouTube kanalı açmak yok yazar. YouTube dersler. Çünkü ben bu başlıklarla yazıram. Bu daha evvel yüklediğim ders olduğu için adı böyleydi ama artık hamısını düzeltmişim. YouTube dersleri bu şekilde olsun. YouTube dersleri YouTube kanalı nece açılır başlığı altında yazdıktan sonra bu eyni adı kopyalayırsınız. Videonuzun adına da verirsiniz. Daha sonra yüklemeye başlayırsınız. Ben indi artık oraya kayıtmayacağım. Daha sonra hatırlayınsınız da bundan evvelki dersimizde video etiketlerimizi hazırlamıştık evvelden açılama bölmesini. Bunu her defa yazmak mecburiyeti hissetmeyek de etiket edilsiniz de artık karşımıza çıktı. Burada sizin Facebook adresleriniz, Twitter, Instagram adresleriniz olacak. Ve bunları her defa yazmak mecburiyetinde olmayacaksınız. Ve indi YouTube kanalı nece asılır dersimizi danışmışam tabii ki. Diyelim ki ben YouTube kanalını nece asılır deyirəmse onu burada kısaca açıklamalıyam. Yani ne belə deyim de size mesela için gelirsiniz bir kitap alırsınız 400 sayfalık kitabın karşısında bir ön söz olur. Kitap hakkında ümumi bir giriş verir, bir məlumat verir. İnsanlar hakkında bir kısa bir şerh yaradır ki insanların bir fikri olsun yani bu kitap neyden bahsedilir. Elə bir ki biz de bir video hazırlarken YouTube'daki YouTube algoritmi deyir ki videonu hazırlamışsınız çok güzel ama bunun hakkında bir kısa bir şerh verin ki sizin videonu izlememişten qabaq bu videonun ne hakkında olduğunu bilmek isteyenler kısaca bir açıklamanı oxusun. Ona göre biz burada yazırıq ki məsəl üçün başlayıp YouTube kanalının necə açılmasına bahsedirik. Yazaq. Bugünkü dersimizde məsəl üçün bugünkü dersimizde YouTube kanalı açmaqdan
bəhs edəcəyik. YouTube kanalı açmaq üçün ilk olaraq Gmail mail adresi açmalıyıq. Daha sonra Gmail adresimiz ilə YouTube kanalımızı sinxronizasiya və yaxud da sinxron edirik. Sinxron etdikdən sonra isə kanalımızın ilk səhifəsi olan cover və main foto hissəsini formalaşdırırıq. Yəni bugün bu videoda deyəlim ki, bundan bəhs edəcəyik. Bunu burada qısaca yazdıqdan sonra bura əlavə edirik. Daha sonra keçirik videomuzun etiketlər bölməsinə. Bizim videomuz vlogger deyil. Blogger deyil, incəsənətdən heç bəhs etmir. X-la silirik bunları, turizmdən isə heç bəhs etmir. Amma bu videoda nəyədən bəhs edirik? Bir nəfər Vasif Əlibəyli dərs keçir. Dərs keçdiyi üçün də burada dərslər etiketindən, yəni açar sözündən istifadə edə bilərik. Başlayaq, məsəl üçün, videomuzun etiketlər hissəsini formalaşdırmağa. Etiketlər hissəsini formalaşdırmazdan öncə sizə bir şeydən bəhs edeyim. Xatırlayırsınızsa, az əvvəl dərsimizdə VidIQ-dən aplikasiyasından bəhs etmişdik. Buyurun, VidIQ aplikasiyamız hal-hazırda bizim 50 üzərindən 6.8-dir. Bu sizdə bəzən 0 da ola bilər. Əgər siz bu hissəni formalaşdırmamışsınızsa və yaxud da bu hissəni hazırlamamışsınızsa, yəni etiketlərə uyğun hazırlamamışsınızsa, bu sizdə 0 da görsənə bilər. Amma bunu mümkün qədər 50 üzərindən 40-a, 38-ə gətirməyə çalışaq. Bu nə deməkdir? Ondan bəhs edəcəm sizə. Buyurun. Məsəl üçün, YouTube dərsləri, düzdürmü? İlk olaraq YouTube yazırıq. Çünki videomuz YouTube haqqındadır. YouTube. Düzdürmü? Diqqət edin sizə, avtomatik 6.8 olan xanımız 15 oldu. YouTube yazaq. YouTube dərsləri ə hərfi ilə yazaq. Bax, 22.4 oldu. Sonra YouTube dərsləri yazaq. Bilirsiniz, Azərbaycanda iki cür zümrə var. Biri ə hərfini istifadə edənlər, biri etməyənlər. Həmçinin biri ş hərfini olduğumuz kimi öz latin əlifbasını yazdı. Bir də onun yerinə W yazanlar var. Ona görə biz hər iki zümrəni də nəzərə alaraq açar sözlərimizi formalaşdırmalıyıq. Çünki insanlarımızın arama metodları fərqli olur. Təsəvvür edin ki, siz hər hansı bir şey necə axtarırsınızsa, açar sözlərinizi ona görə tənzimləyin. Məsəl üçün, indi keçək başqa şey. YouTube kanalı. Diqqət edirsiniz də, burada YouTube kanalı sözündən istifadə etmişik. Ona görə YouTube kanalı sözünü burada əlavə edirik. Oldu, nə oldu? Nəsə oldu? 36.1. Yəni, mümkün qədər qısa açar sözlərdən istifadə etmək lazımdır. Yazırıq, necə açılır? Enter-də qoyduq. Gördünüz, artıq oldu, necə açılır? Bu nə deməkdir? Məsəl üçün, kimsə hər hansı bir şərt deyil, yəni, YouTube kanalı. Kimsə nə vaxtsa, deyəlim ki, bu kanal, bu səhifə necə açılır yazsa, bizdə necə açılır etiketi olduğu üçün, ilk səhifədə görsənməsə də, onun 6-cı, 7-ci, 8-ci aşağıdakı videosunda artıq necə açılır etiketi bizdə olduğumuz üçün, orada da bizim videomuz, yəni bu videomuz orada da çıxacaq. Bu o deməkdir. Sonra bunun ikisini bir yerdə qoyuruq. Deyəlim ki, kimsə girib bu dəqiqə YouTube-a yaza bilər də, YouTube kanalı necə açılır, düzdürmü? Ona görə biz bu həmin açar sözü burada əlavə edirik, düzdürmü? Bax, YouTube kanalı necə açılır? Şərt deyil o xal burada görsənsin. Bəzən görsənməyə də bilir. Amma mümkün qədər açar sözlərdən istifadə etmək lazımdır. Bəzən də niyə görsənməyir, sizə ondan bəhs edeyim. Çünki biz burada ə hərfindən çox istifadə edirik. Bizim Azərbaycanda ə hərfindən istifadə edən həm azdır, həm də ki, video dərs paylaşan da az olduğu üçün bizim etiketlər hələ tam formalaşmayıb. Azərbaycan üçün olan etiketlər hələ tam formalaşmayıb. Ona görə də bizdə bəzən bu cür problemlər yaranır. Daha sonra yazırıq. Video dərslər. Çünki bu video bir dərsdir. Siz, məsəl üçün, bir oyundursa, siz oyun haqqında olan hissələrinizi özünüz formalaşdırırsınız. Məsəl üçün, indi bu hissəni, yəni başlığa aid olan etiketlərimizi formalaşdırdıq. İndi qaldı açıqlama bölməsinə aid olan şeylərimiz, açar sözlərimiz, yəni hashtaglərimiz. Məsəl üçün, nə ilə istifadə etmişik? Açar sözlərdən, deyəlim, bax, məsəl üçün, burada Gmail-dən istifadə etmişik, düzdürmü? Yazırıq. Gmail, Enter. Ondan sonra, bax, o description-a aid olan bölmələr buraya gəlir, 5 üzərindən 5. Gmail-dən bəhs etmişik. Ondan sonra cover sözünə istifadə etmişik. Bunlar açar sözlərdir. Main photos,
main, photos. Bu da asar sözlüğü. Ondan sonra ne var? Herhalde iş bu kadar. Dostlar, diyelim ki bu başlıklar sayesinde biz etiketlerimizi artık formalaştırdık. Keçirik artık sağdakı oynatma listesine. Dostlar, oynatma listesinin vacibliği həddindən artıq çox vacibdir. Biraz ondan səbəst edeyim. Adətən YouTube'da video izlərkən fikir verirsinizsə, videonuz bitər bitməz başqa bir videoya özü avtomatik yönləndirilir. Əgər bu avtomatik yönləndirmə əsnasında sizin videonuzdan sonra Məhəmmədin, Firdosinin, Firəngizin videosunu yönləndirməməsini istəyirsinizsə, məhz sizin videonuza yönləndirməsini istəyirsinizsə, o zaman videolarınızı playlistlər yaradın. Məsəl üçün, playlist yaratmaq üçün burada yeni oynatma listəsi oluşdur var. Ona basa bilərsiniz. Mən daha əvvəzdən oluşturduğum üçün, yəni formalaşdırdığım üçün hazırlamışdım, yəni açmışdım yeni playlist. Artıq bunlardan birini seçsəm, məsəl üçün, yəni YouTube dərsləri çəkdiyim üçün YouTube dərsləri adlı bir playlist oluşturmuşam və bu videomu YouTube dərsləri olan playlistə yerləşdirdim. Əgər siz yeni bir playlist oluşturmaq istəsəniz, yeni oynatma listəsi oluşturaq basırsınız, bura listəni adını yazırsınız, yəni playlistin adını yazırsınız, buradan oluşdur dediyiniz zaman oluşturmuş olursunuz. Ondan sonra isə keçirik aşağıdakı bir kart və bitiş ekranı. Bunlar ikisi də çox vacib olan hisslərdən biridir. Hal-hazırda bizim bu videomuz kanalımızın ilk videosu olduğu üçün biz bundan təəssüf ki, rahatlıqla istifadə edə bilməyəcək, amma mən sizi oraya götürmək istəyirəm. Buradan keçirik ən az bir kart bölməsini. Ən az bir kart bölməsinə keçirik. Əgər bizdə başqa videolarımız olsaydı, biz bu kart əklə dedikdən sonra video və ya oynatma listəsi oluşdur dediyimiz zaman öz videolarımızdan birini seçəcəkdik və burada onları göstərəcəkdik. Hal-hazırda bizdə olmadığı üçün nə yüklənən videomuz var, nə də oynatma listəmiz var. Ona görə biz onu bura yükləyə bilmirik. Amma biz onu dəqiqələrinə görə tənzimləyib yükləyə bilərik. Məsələn, deyə bilərik ki, biri 1-ci dəqiqədə, biri 4-cü dəqiqədə, biri də ki, deyəlim, 8-ci dəqiqədə bizim buradan üst tərəfdən kartlarımız çıxsın. Onu buradan tənzimləyə bilərdik. Hal-hazırda bizdə video və yaxud da oynatma listi olmadığı üçün ona əlavə edə bilmirik. Buradan video yönəticisinə geri dön dedikdən sonra buradan çıxırıq. Daha sonra ən az bir bitiş ekranı deyirik. Həmçinin burada da yenə video listimiz olmadığı üçün tam göstərə bilməyəcəm, amma qısa bir cazisə məlumat vermiş olacaq. Yenə öyə eklə deyirik. Buradan video və ya oynatma listəsi oluşdur dedikdən sonra ən son yükləmə, bir görüntüləyin üçün ən yaxşısı və bir video və yaxud oynatma playlisti seçin deyir bizə. Mən adətən ən son yükləmə və bir video oynatma listəsi seçirəm. Görüntüləyin üçün ən iyisi seçir dediyimiz zaman bəzən başqalarının videolarına da yönləndirə bilir. Mən başqalarının videolarına yönləndirməsin deyə adətən hər zaman birinci və ikincini seçirəm. Bu ən son yüklədiyim videonun burada qısa görüntüsü olacaq. Bir video və ya oynatma listəsi seçdiyim zamanda da yenə öz playlistimdən seçdiyim üçün yenə də mənim öz videolarım görünmüş olacaq. Daha sonra isə buradan abunə ol deyirik. Abunə ol tuşunu gətirib, məsəl üçün, videomuzun sağ köncünə qoyduğumuz zaman bunu gətirib qoyuruq, məsəl üçün, 56 dəqiqə, 8 dəqiqə, 56 saniyəlik bir videomuzun son 6 saniyəsinə yerləşdirirəm mən bunu. 6 saniyəsinə yerləşdirirəm. Yəni, 8.49-cu saniyədə artıq burada abunə ol adlı bir video ekran çıxacaq, yəni bir profil çıxacaq və onlar videomu izləyənlər ona basıb mənim kanalıma da abunə ola bilərlər. Və buradan yenə geri çıxırıq. Hal-hazırda bura tək başına abunə ol yerləşdirə bilmirəm. Çünki heç olmasa bir dənə də video oynatma listəsi qoymaq məcburiyyətindəyim. Hal-hazırda onlar olmadığı üçün mən onları qoya bilmirəm. Neysə, buradan da çıxış edirik. Buradan da çıxdıqdan sonra bunu da artıq yuxarıdan belə bu şəkildə bağlaya bilərsiniz. Bunu da bağlaya bilərsiniz. Qaldı özəl kiçik rəsim. Özəl kiçik rəsim nədir? Videolarımızı axtarış verərkən ilk görsənən şəkil bizim özəl kiçik rəsimlərdir. Məsəl üçün, siz videolarınız üçün özəl kiçik rəsimlər də hazırlaya bilərsiniz. Mən hər videom üçün diqqət edirsinizsə bu cür fotolar hazırlayıram və bunu open dediyim zaman seçdikdən sonra diqqət edirsinizsə, artıq mənim videomun görünən üzü bu olacaq, amma video açılan kimi heç bu görsənmir, sadəcə birbaşa videoyu keçid etmiş olur. Videomuzu paylaşacağımız zaman
Buradan hər kəsə açıq deyirik və videomuzu artıq paylaşmağa hazır vəziyyətdə gətirdiyimizi görə bilirik. Diqqət edirsinizsə, biz əgər videolarımızı həm Twitterdə, həm Facebookda paylaşdığımız zaman bizim bu SEO skorlarımız yüksəlir və davamlı şəkildə, nizamlı şəkildə video paylaşdığımız üçün də, yəni Lordl-də belə desək, YouTube görsə ki, biz hər gün eyni saatda, eyni dəqiqədə video paylaşırıq, yəni işə gəlirik, videolarımızda gecikmələr olmur, yəni bir gün paylaşıb, 5 gün paylaşmayanda, artıq necə ki, siz bir işə düzələndə deyəlim ki, bir gün işə gedib, ikinci gün işə getməyəndə müdiriyyətdən sizə cəza verirsə, deyir ki, qədər sən işə gəlməsə, ona görə sənə vaxtında maaşımı verməyəcəm, yəni səni mən mükafatlandırmayacam deyirsə, YouTube da eyni alqoritmi, yəni keçən ildən artıq dövriyəyə buraxıbdır, deyir ki, əgər mənimlə çalışmaq istəyənlər və məndən pul qazanmaq istəyənlər vaxtında ya 3 gündən bir, ya 5 gündən bir, ya 1 gündən bir, fərqi yoxdur, bu sizin seçiminizdir, şərt deyil ki, yəni hər gün video paylaşasınız, özünüz üçün bir plan proqramınızın, ya hər 3 gündən bir, ya hər 5 gündən bir mütləq şəkildə eyni saatdə bir video paylaşın. Bu artıq YouTube alqoritmi görəcək ki, bu adam hər 5 gündən bir video paylaşır. Demək ki, bu adam işinə ciddi yanaşır, məsuliyyət yanaşır və biz də onu mükafatlandırmaq üçün SEO skorlarını da qabağa çıxardaq, həm də onun bu əziyyətini yerə salmayaq, başqa şəxslərin əsas səhifəsinə də çıxardaq bunun videolarını. Bu o deməkdir. Yəni, sizin artıq Twitterdə, Facebookda da səhifələriniz varsa, yəni 20-25 minliyi, 10 minliyi, 15 minliyi nə qədərsə artıq orada paylaşdığınız zaman da oradan gələn video baxış sayıları da sizin videonuzun ön plana çıxmasına köməklik göstərəcək. Nəysə, bunları da etdikdən sonra artıq, burada Türkcə deyildikmi, işləm tamamlandı. Biz artıq bu videonu rahatlıqla paylaşa bilərik. Amma onu paylaşmazdan öncə də, əgər siz videonuz fərqli-fərqli kateqoriyalardadırsa, gelişmiş ayarlar bölməsinə gələrək buradan videonuzun əgər videonuzun mövzusu eğitimdirsə buradan siz videonuzu eğitim kateqoriyasına almağını unutmayın. Onu da etdikdən sonra daha sonra buradan yayınla dediyiniz zaman artıq sizin videonuz yayınlanmış olur. Videonuz yayınlanır yayınlanmaz gördüyünüz kimi aşağısında paylaş butonu çıxır ki və siz bunları öz sosial platformalarınızı da birbaşa paylaşa bilərsiniz. Məsəl üçün, buradan Facebook dediyiniz zaman bu videonu birbaşa Facebook səhifənizdə paylaşa bilirsiniz. Həmçinin Twitter, Google Plus, Blogger, daha sonra Reddit-də, bundan sonra Tumblr-də, Pinterest-də bunları bütün platformalarda paylaşaraq, əgər varsa təbii ki, səhifələriniz videolarınızda izləyici cəlb edə bilərsiniz. Dostlar, bugünlük videomuzu burada yekunlaşdırıram. Əgər videomuzu sizə faydası varsa kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Bugünlük bu qədər. Hər birinizə izlədiyiniz üçün və dəyər verdiyiniz üçün təşəkkür edirəm. Sağ olun, sağlıcaqla qalın.